dərdimizi əlac edən yoxdur resmi qadağandır. Üç maşınlar qadağan şəhərə girmək qadağandır. Dünən olmuşu prezident aparatında respublika başqa ayda həmin variantdır. Mən evimə getmək üçün 3 dənə mənfəət düşmüşəm. Bunları kim edir? Mən gündə evə gedirəm, hər gün 103 manat, 105 manat cərimə verməliyəm. Bu cəmaatın dərdinə bir əlac edən lazımdır. Xahiş edir, bizi ya qəbul eləsinlər, ya da ki, çıxaq başqa bir dövlətə, köçək çıxaq edib orada yaşamaq. Bizə burada şərait verilmir, imkan yoxdur. Sizə kim problem yaradır? Bu problem yaradır. Biz 66-lar hər yerə girə bilir, respublika qanunundadır, amma biz girə bilmirik. Bizə cəza verilmir. Nətədir? Tır maşınlar girə bilir, amma mənim maşınım 4 tır maşına hərə girə bilir, açıq danış. Hər yerə girir. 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 Nətər də tırlar girə bilir, 4 metrin mənim maşın girə bilir. Xahiş edin, hakkında bir ölçü götürsünlər. Ya da prezidentimiz bizi qəbul edəsin, sözümüzü prezidentimizə deyək. Əgər burada imkan yoxsa, yine prezidentin qəbul edəsin. Sizə kimdə problem yaradır? Konkret o hansı qanunla, hansı maddəyinə problem? Qanun yoxdur, konkret olar, nə istəyir onu deyir. 5 tonluq maşın şəhərə girə bilmirsə, bu şəhərə hansı maşın girməlidir? Siz özünü nə deyə aparırsınız, onu nəyini aparırsınız? Bizə şəhərə özlərin qarşısına girmir. Mərdəkən yoluna çıxıb gələ bilmir. Mərdəkən yoluna çıxa bilmir. Əzbər yoluna çıxa bilmir. Mən zığa beton yoluna öz yerimə gedə bilmirəm. Hansı yolu? Biz vertolyot tapaq, vertolyot edirik uşaqlar. Hansı, nə vaxtdan başlayıb bu problemlər sizə? 4 gündür, 3 gündür. 26-sından. Ay 26-sından. Mənim özümə işləyə gəlir. Nəyə əsasən icazə vermirlər? Niyə? 4 metrin maşın, 5 metrin maşın neyir ki? Bu işi şeydən bir ölçülür. Ziyad bir adı çıxırsan, orada cərimə gəlir. Bağlı cərimə gəlir. Əzbəy baxırsan cərimə gəlir. Dünən 3 dənə 4, 3 dənə cərimə 40 manatdan mənə gəlir. Sizə elan olunmuşdur ki, belə bir... Mən evə getmişəm, dünən, axı gün yoxlamışam, üç dənə evə getmişəm. Xəbərdarı qalmadan, heç nəyəsə elan eləmədən, niyə verilir? Məsuliyyət kimin üzərindədir? Kim? Respublika qarşı şəhərdir, baş dövlət yoxdur. İşimizə baxmırlar. Orada sizə nə deyirlər? Orada bizə deyirlər, gedin, hara istəyir? Gedin, binə qədif oranı gedin. Gəlib 40 manat, 40 manat, bax. Nəyə əsasən gəlib? Niyə gəlib? Ya, əvvəl sizə gəlirdi mi bu cərimə? Yox. Çıxan evə gedən lazım. Yox, Zamir oyunu. Haradan getməliyəm? Samoyət tutmalıyam. 40 manat. Yenə deyirəm, 40 manat. Bax, qərarlıdır. Bax, həmən cərimələrdir. Aha, bu qərarlı oldu. Qiymətinə qədər gəldi, düşdü. Düşübdür. Başqa. 166-dir, qardaş. 188-dir. O 20-19-dur, 19-20-dir, nəsə beləsə. Hə. Onların hamısı çıxır, furalar çıxır. 12 metrəlik maşınların hamısı çıxır yola. Bu dəqiqə çıx. Buradan Şahidlər xiyabanından yuxarı çıx. Ondan hamısı 12 metrəlik maşınlar gedir. Çünki niyə Ramiz Zeynalovun maşınlardır? Onun qohumların maşındır, ona görə gedir. Bizim maşınlar 6 metrəlik, 5 metrəlik maşındır. Ramiz Zeynalov kimdir? Respublika qayısı. Aha. Respublika qayısı, general. Onların maşınlardır. Kimdir? Onlar niyə çıxır? Yaxşı, onlar da çıxmasın da. Onlar niyə çıxır? Bizim 6 metrəlik maşından yığıb 5 qubtaqda, 3 qubtaqda yığırıq. 3 ton, 4 ton yüklə biz çıxa bilmirik. Mən getməliyəm Pir Allahıya deyək ki. Dərnəgül bazarından çıxıb mən necə getməliyəm? Nətər getməliyəm? Getməliyəm Suraxan qəsəbəsinə. Dərnəgüldən çıxıb mən nətər getməliyəm? Çıxırsan yola çıxan kimi də gördüm. Bu dəqiqədən öncə çıx şəhərin Liboy bir yerində. Liboy bir yerində 166-lar görəsən, 188-lər görəsən. Hamısı yolda doldu. 30 tonluq, 40 tonluq yükü vururlar, belədən beləyə gedirlər. Qardaş, bir dəqiqə özü, sən yanda zəng eləyim, istədiyin yerə mən zəng eləyim, 166-ya. Siz iddia edirsiniz ki, Reska baş polisi, yol polisinin qohumlarına məxsus olan yük daşıma şirkətlərinin maşınları rahatlıqla şəhərdə hərəkət eləyir, amma... Hamı bilir, belə... Amma... Hamı bilir. Qardaş, əgər onun deyilsə, yaxşı o maşınlar da işləməsin, da. Müşahidə önüm, o da işləməsin, da. 166-188 şəkildə bir dəqiqə zəng eləyirəm sən yanda. Şəhərin Liboy bir toçkasına furasını gətirirəm. Zəng eləyim, gəlirlər. Gecə gündüz fərqi yoxdur. İstədiyin tonajda yıx, harada istəsən sür get. Kəmənin maşında boş otu, çıx yola, çıxan kimi şapbaşara görəsən, SMS-lər nətər gəlir. Qardaş, buna bir çarə eləsinlər da, belə olmaz axı. Dünən getmişik, Zamiz Zeynalov bizi qəbul eləmir. 10 nəfər sarı içəri, 10 nəfərlə 1000 dənə şofir var. 1000 dənə şofir. Ha qardaş, 10 qorucudur, çıxmalıdır qardaş. Hamının fikrini öyrənməlidir. Qardaş, çıxsın, xahiş edirik. Çıxsın, hamının fikrini bildirsin. Çıxmır. Getdi Respublika qayısının qabağına 10 nəfər buraxır içəri, hamını saxlayır işdə. 10 nəfərin fikri ilə mən razılaşmıram. Mən razılaşmalıyam ki, bu qardaş da razılaşmır. Əgər mən girmişəmsə, o onluğun içində mən girmişəmsə,
Mən razı, mən razılaşdığım şeylə bu qardaş razılaşmayacaq. Obisi razılaşmayacaq, heç biri razılaşmayacaq. Çıxsın qardaş hamının qabağına. Çıxsın. Liboy bir ölkədə prezident çıxır, ölkə başçısı çıxır, hamının kefin soruşur, dərdin nədir? Nədir, sərin nədir soruşur. Sən generalsan, çıxmalısan qardaş. Çıxmalısan hamının dərdin sərin bilməlisən ki, hamı nədir. Gəlsin onun yanında mən zəng eləyim şəxsən. Mən girə bilmədim. Dünən məni buraxmadı. Mən buraxsaydım mən o generalın yanında zəng eləyəcədim 166-ya, 188-ə. İstədiyi toçuqa mən onu zakazla çağırdıracağım, gələcək. Bu dəqiqə özü də Dərnəgüldə zəng elədi şeydə Ulduz metrosunun yanında şöyüb, şöyvənin qabağında. Ha. Oradan da zəng elədik. Dedik qardaş 7 ton, 8 ton yük var. Hara? Var, var, danışırlar. Ha. Qardaş bir dənə zəhmət olmasa. Bir dənə zəhmət olmasa bunu da çək. Var, danışırlar. Qardaş bunu da çək. Danışırlar. Taşa bilərsən. Çək. Bax. Bu 7 ton taxtadır.